Değerli vatandaşlarım, Heydər Əliyev 2023-cü il Heydər Əliyev ili elan edildi. Sual ortaya çıxır. Bu eycahanlıq olanda biraz nə qədər olmasa il-ildən pis gəlir deyirlər. Yəni bu boyda pis duruma düşməmişdən qabaq bu boyda uzun illər keçdi. İlham Əliyevin xalqımızı sömürdüyü illər keçdi. Paşayevlərin o yırtıcıların xalqımızı yırtıb parçaladığı illər keçdi. Niyə Heydər Əliyev yada düşmədi indi? Yada düşdü, qoy. Əzəm vətənlərim, sağdan soldan tırkalasalar da, amma əslində bu işin dərinliyində nə durur? 2023-cü il Heydər Əliyev ili. Bu da burada mən çox deyə bilmərəm. Heydər Əliyev demişdi 2023-cü ilə qədər mənim qurduğum hökumətə zaval yoxdur. Müəyyən çox şeylər demişdi. Hamı da Rusiyanın, Putin'in, bu rejimlerin, diktatorların sonunu məhz 2023'te gördü. Bunlar qalsın başqa mövzudur. Əsas məsələ nədir dəyərli vətənlər? Məhz 2023-cü ildə babuların beyninə salıblar, beyninə salıblar. Heydər Əliyevçiləri də güya indi bir balaca da bu Qərb Azərbaycanda özlərinə tərəf dəstəyə çağırmaq üçün belə. Amma mənasızdır. 2023-cü il planlı surətdə Heydər Əliyev ili olubdu. Çünki 2023-cü ildə Heydər Əliyevin heykəli qalmayacaq. 2020, yəni bu il qalmayacaq ki, o dərəyə töküləcək, dərəyə. Kim deyir, onun başını kəsin Məmməd Əminzadə qoyaq? Yox. O mümkün deyil. Mümkün deyil. Elə bil ki, sən Nətər Məmməd Əmin rəsvada qoya bilərsən. Elə bil ki, Nətər deyim sizə, belə deyək də, gəlin belə bir şey misal çəkək. Məsələn, elə bil ki, Röya Ayxan deyək məsələn, onun başını kəssən, qoysan, Röyanın başını kəs, məsələn, başını dəyişdir, indi elə bir əməliyyat baş tutsa, məsələn, qoy günən Şəbnəm Tozlu deyək, ya qoy günən kimin başını, təzə bu malaletika müğənnilərdən başını qoy. Hə, nə olsun, ne cəmdək cəmdək də ona girən giribdir. Yəni, Heydər Əliyevin 2023-cü ilin əvvəlindən başlayaraq, il dönəmindən başlayaraq, Azərbaycan xalqının kanalizasiyası Heydərin heykəllərinə axacaq. Kanalizasiyası. Məhz ona görə planlı sürətdə Heydər Əliyev ili deyiblər. Hə, nə danışırsınız? Ukrayna, Amerika deyib, bu ilin sonuna savaş yekunlaşmalıdır. Sonuna qədər, ən geci. Oktyabr, Lentlis, ayın birindən, neçə gün qaldı? 2-3 gün qalıb. Ayın birindən, Lentlisdən, Ukraynanın böyük hədəfləri, böyük hücumları, böyük qələbələri, Rusiyada daxili vətəndaş müharibəsi, ölkələrin orada müstəqillik elanı parçalanması və s. və ilə axı. Sıraz da İlhamı göməcəyik. Yenə əvvəl bir balaca balanslı siyasət deyirdi. Biraz Amerikanı aldada bilirdi də bu yaxında bir ay, iki ay bundan qabağa kimi. İndi artıq aldada bilmir. Belarusiya belə vətəndaşını, əsgərini Putin üçün ölümə vermədi. Bəşər Əsəd belə əsgərini ölümə vermədi. Muzlu əsgər, muzlu əsgər də muzlu əsgər pulunla o kim olur olsun gedir, məsələn, döyüşür. Söz yox, indi Ukrayna 50 dəfə artıq pul verir. Söz yox. Amma əzəm vətənlərim, dəri soydacım, yəni fikir verin ki, bu 2023-cü il məsələsi çox ağıllı məsələ idi. Bunu salıblar 2023-cü il Heydər Əliyev ili. Bunu mən alqışlayıram, bunu salanı, çünki 2023-cü il doğrudan da Heydər Əliyev ili olacaq və Heydər Əliyevin bütün Azərbaycan xalqı başına iş yiyəcək. Qəbrinə od qoyacaq. Heydər Əliyev muzeylərinin o büstləri var ya, onların bir-bir o insanlar tutub o lülüşlərini onun ağzına soxacaq. Doğrudan da Heydər Əliyev il olacaq 2023-cü il. Həqiqətən Heydər Əliyev il olacaq. Ta 50-ci ildən bugünə qədər başımıza açdığı oyun qalmadı açmaya başımıza. Doğrudan da 2023-cü il ancaq Heydərin iç yüzü deyəcək Səhət Qabil və Oktyabr da getməli idilər, Noyabr da getməli idilər. İndi də gələn ilə qoysan, qadan alım səni. Oktyabr deyəndə noyabr, oktyabr, yəni bu ilin sonuna qədər geçsələr də Heydər Əliyevin cinayətləri hələ bir il açılacaq, hələ yenə də cinayətlər qalacaq. Uzun illər onun cinayətləri açılacaq. Uzun illər onun büstləri tapılacaq, o heykəlləri zorlanacaq. Onun uzun illər o qəbri tapılacaq, nə bilim, o qəbirləri o Şam yanından belə tapılıb onun sümüklərindən də hesab sorulacaq. Doğrudan da 2023